Demek ben bir şeyi qeyd eləmək istəyirəm. Bizim klassik şairlərimizin oxunan qəzəlləri bütün qəzəllər oxunmur ki, istəyir ən böyük şair olsun. Onun müəyyən qədər məşhur olan əsərləri, şeirləri, qəzəlləri var. Təxmis, müxəmməz və s. onlar oxunurlar. Məsələn, o cümlədən də Füzuli. Füzulinin demək olar ki, bütün qəzəllərinin hamısı oxunmuyor. Bir 70-80 qəzəli, 100 qəzəli oxunur bənəsinə. Onların arasında da lab məşhur olanları var. Məsələn, məndə məzunundan Füzun, aşıqlıq istedad, aşıqı sadiq mənəm. Məzununun ancaq adı var. Nə ola qan töyməkdə mahir olsa çeşmin mərdimi, nütvəyi qabil durur, qəmzən kimi ustadı var. Bu. Və yaxud deyir ki, haqqında danışmaq istedim, qəzəl budur. Məşhur qəzəldir, hamı bilir bunu. Pəmbəy, dağ, cünun isə nihandır bədənim, diri olduqca libasım budur, ölsəm kəfənim. İstəyirəm elə bunu deyim axıracan. Pəmbəy, dağ, cünun isə nihandır bədənim, diri olduqca libasım budur, ölsəm kəfənim. Canı canam diləmiş, verməmək olmaz, ey dil. Nə niza eyləyəlim, ol nə sənindir, nə mənim. Daş dələr ahım oxuy şəhd ləbin şövqündən, nola zəmbur evinə bənzəsə beytül həsənin. Tovqı zənciri cünun, dairəyi dövlətdir, nə rəva ki məni ondan çıxara zəfi tənin. Bülbüli qəmzədəyəm, bağı baharım sənsən, dəhənü qəddi rüxün, qünsəvü sərvü səmənim. Eşq sərgəştəsiyəm, seyli sirişkisilə yerim, bir hübavəm ki həvadən doludur pirəhənim. Edəmən tərgi füzuli sərikuyin yarım, vətənimdir, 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 vətənim. Ha, bu qəzəli nə üçün dedim mən? Bu füzulun ondan əvvəlki məndə məcnundan füzulun və yaxud indi dediyim pəmbəy dağ cünun üçrə bu qəzəli məni candan usandırdı, cəfadan yar usanmaz mı? Bilirsiniz, məşhur qəzəldir. Aşiyani mürğü dil zülfi pərişanındadır. Sonra, öylə sərməzdəm ki, idrak etməzəm dünya nədir? Bunlar hamısı oxunur. Füzulinin qəzəllərini şairlər həmişə öz qələmlərini sınamaq üçün, hətta Seyid Əzimdən üzü bu yana, bunlar Füzuliyə müraciət ediblər. Mən istəyirəm bizim danışdıqlarımızda, həm də dərslik məzmununda maraqlı söhbətlər olsun ki, bizim xanəndəlik sənətini özünə peşə seçmək istəyən bizim cavan tələbələrimiz, indi də mən bilənlərdən döyürəm, indi bildiklərimi danışım da müəyyən qədər xanəndənin mütləq anlayışı olmalıdır söz haqqında. Olmasa, qalar payı fiyadır. Götürürdülər şairdə təxmis yazmaq istəyirlər, məsələn. Deyir, bir dənə qələmimi sınayım, görüm Füzuliyə təxmis yaza bilərəm. Nə üçün? Çünki Füzuli böyükdür. Füzuli dahidir. Füzulinin sözünün üstünə söz demək, hər bir şairin hünəridir. Kim deyə bilirsə, demək, o şairdir artıq. Özlərini bu cür sınayırdılar. Həməşə də adətdir. Bir şairin məşhur qəzəlinə gərək təxmis eləyəsən. Təxmis budur. Götürürsən, məsələn, Pəmbəy, Dağ, Cinun üstə qəzəlini, onun hər beytinə özün 3 dənə misra əlavə edirsən. 3 dənə misra. O, hər bəndi 5 misradan ibarət olan şeir əmələ gəlir. Buna bu şərikli şeirdir, buna təxmis deyilir. Şairlər də həmişə Füzulinin bu məşhur şeirlərinə, qəzəllərinə təxmislər yazılır. Dedikim bu Pəmbəy, Dağ, Cinun üstə qəzəlinə. İnanın ki, 20-dən artıq şair qəzəl, təxmis yazıb. Bunların bir 8-9, bəlkə 10 dənəsi var məndə, qalanları yoxdur. Bunların bir bəzilərini də mən əzbər bilirəm. Məsələn, Maşdağlı şair olub, demək, Məmməd Əli Şəfai, çox gözəl şair olub, ustad olub. O deyir ki, məsələn, təxmisi belə başlayır. Eşq divanəsiyəm, bişələr olmuş çəmənim, rişdəyi eşq ilə zəncirlənib nəxli tənim. Fariqəm əql qəmindən, fariqəm əql qəmindən, nə qəmin var mənim? Pəmbəyi dağı cinun içirə nihandır bədənim, diri olduqca libasım budur, ölsəm kəfənim. Can xilasın diləməm qeydi qəmin tovqindən, xoşdur uşşaqa bəlar iştəsi məşuqindən, qaynaşır şişəy zövqüm ələmin şovqindən, daş dələr ahım oxuy şəhd iləbin şovqindən, nola zəmbud evinə bənzəsə beytül həzənin.
Aşıqam şöhrət eşqim də cinuniyyətdir. Aləmi eşqidə huşyarlıq ən qəflətdir. Vərtəyi fəqri xirət dərd-ü qəmi möhnətdir. Tovq-ı zənciri cünun dairəyi dövlətdir. Nərəvə ki, məni ondan çıxara zəfitənim. Vadiyi pürxətəri eşqidə heyran gəzənim. Həmdəmim ahu fəqan zəmzəməyi nalələrim. Ağlaram, göz buludundan tökülər əşkitərim. Eşq divanəsiyəm, seyli siliş kisrə yerim. Bir hübabəm ki, həvadən doludur pirəhənim. Ey salan eşqə məni, min qəmə yarım sənsən. Lohu qəlbimdə mənim nəqş-i nigarım sənsən. Gülşəni ömrü mərala üzarım sənsən. Bülbül-i qəmzədəyəm, bağ-ı baharım sənsən. Dəhəni qəddürüxün, qünçə büsər büsəmən. Ey şəfayi, bax, öz adını çəkir. Şəfayi Füzuliyə təxmis edir. Ey şəfayi, deyiləm aşıqı hər əyyarın. Can fədayəm rəhi eşqində fəqət əxyarın. Yaxsa da başıma tiğ istəmi əxyarın. Edəmən tərgi Füzuli, sər ki uyun yarın. Vətənimdir, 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 vətənimdir. Əla yazıb bunu da, görürsə əla yazıb. Rəhmətli Ələkbər Şahid buna təxmis edir bu qəzələ. Eşq olmuş mənə ta mayəyi dərdi mühənim. Eşq olmuş mənə ta mayəyi dərdi mühənim. Bəndi bəndimdə dayanmır mənim azürdə tənim. Bir mərizəm ki, tapılmaz dəxi dərman edənim. Pəmbəyi dağı cünun isə nihandır bədənim. Diri olduqca libasım budur ölsəm ki, babını şahid deyib. Həzəli pərişan deyib. Hətşqəli tutu deyib. Həzmail deyib. Çox şairlər təxmis eləyiblər. Həkim qəni deyib. İndi mənim bunları deməkdə məqsədim odur ki, burada bir dənə mübahisəli məsələ 500 ildir ki, dünya alimləri üçün, xiridarlar üçün, Füzuli aşıqları üçün qaranlıqdır. O 4 dənə vətənim söhbəti. Bu qəzəl bizdə magistraturada demək, əruz qəzəl fənninə daxil, kursuna daxil edilib. Deyir ki, edəmən tərgi Füzuli sərikuyu yar. Sərikuyu yarı mən tərg eləmərəm. Niyə? Çünki bura mənim vətənimdir. İndi gələk biləsən ki, sərikuyu yar deyəndə Füzuli nə edir bax? Füzuli bir gözəl qız sevirdi. Gedib oturmuşdu onun yanında. Deyirdi ki, edəmən tərgi Füzuli sərikuyu yarı vətənimdir. Bunu bu cür deyənlər də var, ha. Sözün açığı deyənlər də var. İndi bu əyb yoxdur. Dünya həyatına aşıq olanlar, Füzulini gözəl aşığı, cismani gözəl aşığı kimi qəbul edənlər qoy eləsinlər. Bizim ədəbiyyatımız bunu da icazə verir. Deyirsən, dərvişsən, bu pəmbəy dağı cinun hələ götür, əza məclisində ona oxusan yeri var. Bir dənə ki, sənə bir söz deyə bilmək. Bax, Füzulinin böyüklüyü bundan. Bütün şairləri, əksər klasik şairləri seçib oxumaq lazım. Füzulini seçmək lazımdır. Füzulinin aç kitabı, hansı qəzəl çıxdı, götür harada istəyirsən. Harada istəyirsən, oxu. Bax, Füzuli böyük. Bir dənə yeganə deyərəm şairdir ki, onu seçməyə, seçim eləməyə orada lüzum yoxdur. Füzulinin hansı qəzəlini harada istəyir, hansı məclisdə istəyir. İstə iclasda oxu. İstəyirsən, Heydər Əliyev sarayında ki, konsertdə oxu. Bir dənə ki, sənə sözləyir. Füzuli belə bir dahidir. O şeirin də bu formasını belə tapıb da gözəl yazıb. Aşıqanı şeir kimi də qabul eləyə bilərsən, ürfan şeiri kimi qabul eləyə bilərsən, dindarlar deyir ki, yox, bu Peyğəmbərdəndir. Bəli, onlar da o cür qabul elə. Qoy sən elə qabul eləyir. Biri deyir Allaha yazılıb, biri deyir Həzrət Əliyə yazılıb. Əyb yox, olur, qabul. Kim necə istəsə qabul eləsin. Amma burada gələk bir variantı seçəsən ki, o variant ağla, düşüncəyə, təfəkkürə daha yaxın. Əgər sən arif adamsan, onu ses özün üçün deyin, amma mən bunu qabul edirəm. Burada da belədir, bu 4 dənə uzun illər bu şeir aləmində arif, xiridar adamlar deyir ki, bu 4 dənə ata sülbi, ana bətni, sonra bu dünya, bir də ahirət, bu 4 dənə vətən. İnsan bir dənə vətən, 4 dənə vətən, daha nə oluyor? Bir yeri ki, tərk edirsən, o vətən hesab olunmaz. Sən ata sülbünü tərk eləmsən. Sən ata sülbünü tərk eləmsən, gəlmişsən ana bətinlə. Sonra 9 aydan sonra ana bətinini də tərk eləmsən, gəlmişsən bu dünyaya. Bu dünyanı da tərk eləyib gedəcəksən ahirətə. Demək, bunlar vətən olmadı. O yerdə əksən adam da vətəni qoyub gedə. Gedməz ki, elə deyir. Bəs Füzuli nə deyib? Füzuli deyir, edəmən tərgi Füzuli, səri kuyun yarın. Səri kuyun yar ürfan ədəbiyyatında Allah məqamıdır. O vəhdət-i vücud məqamıdır. Necə Qur'an demir,
İnna lillahi inna ileyhi raciun. Biz Allah tərəfindən gəlmişik, Allah tərəfindən qayıdırıq. Demək məqamımız oradır. Sərkü-i-yar deyəndə Arif Ürfan sahibləri deyir ki, bu Allah məqamıdır. Qayıdıb yetişəcəyin o məqamdır. Füzuli deyir, mən oranı tərk eləmərəm. Vətənimdir, vətənim. Ne üçün 4 dəfə deyib? Söhbət var ha. Ne üçün 4 dəfə deyib? Bunu deyirlər ki, Füzuli o dediyim cəhətləri görə yox. 5 dəfə lazım olsaydı 5 dəfə deyərdi. 5 dəfə lazım olsaydı, başqa vəzində deyilsəydi, Füzuli 5 dəfə deyərdi. Məsələn, Abbas Səhhət 3 dəfə deyib. Könlümün sevgili məhbubu mənim, vətənimdir, vətənimdir, vətənim. Onda bir düz gəlməz axı. Yox, Füzuli demək məni, şeirin ölçüsünə xatir 4 dənə deyib. Birdən şeirin kamil bəhri olsaydı, bəlkə 5 dənə deyərdi. Vəzinə görə deyim bunu. Bu bir. İkincisi, məsələn, öydə hirslənəndə uşağına nə edirsən? Sözü qəti olduğunu subuta yetirmək üçün bir yumruğu da bəlkə vurursan. Vətənimdir, nasıl belədir, belədir, belədir. Uşaq daha danışmır. Yox, atam hirslənib daha olmaz. Füzuli da sözünü möhkəmləndirmək üçün bir məna budur. Bəzilər deyir ki, yox. Məsələn, bizdə Şiyə məsələsi də belədir. Evindən neçə kilometr aralandın, deyirlər 22 kilometr yarımdır. Orada sənin pütör namazların qəsr olur. Elə deyir, Şiyələr üçün, Şiyə məsələlər üçün 4 dənə yer vətən sayılır. Yəni orada namazları bütün qılmaz. Biri Peyğəmbər qəbridir Mədinədə, biri Məkkə Kəbə evində, biri Nəcəf şəhərində, Həzrət Əlinin məzarında, biri də İmam Hüseyn əleyhissəlamı ziyarətində, Kərbəlada. O yerlər Şiyələr üçün vətən sayıldığına görə bizlər namazlarımızı orada pütöv qılarıq. Bəzilər deyir ki, 4 dənə vətənin bunu deyib. Ağla batandır, fistöyü, nə olar? Yaxşıdır, əla deyib. Bəzilər deyir ki, yox, məxsusi İmam Hüseynə xatır deyilib. Çünki Füzulini Şah İsmail Xətai da istəyib, İmam Hüseyn ziyarətgahından ayrıb aparsın, öz sarayında şair eləsin. Füzuli 14 yaşında Şah İsmail Xətai ilə görüşüb, 14 yaşında. Ondan sonra ki, Osmanlı sultanı, Sultan Süleyman qanunu da onu dəvət edib, bu heç yana gedməyib. Deyirlər ki, Füzuli deyib ki, edə mən tərgi Füzuli, mən İmam Hüseyni tərgi eləmərəm. Öləndə də orada dəfn olunub və bu da bir növ, bunların əldə material verir, bunların sözündə həqiqət var ki, İmam Hüseyni deyib. Bunların ən yaxşısı, hamısı gözəldir, hamısı həqiqətə yaxındır. Amma mənə elə gəlir ki, burada edə mən tərgi Füzuli, sərküyün yarın, Allah məqamıdır, yerimiz oradır. Çünki şeiriyyatda gərək bir ibrət olsun. Bir şeir ibrətamız olmasa, o heç nə ehtiyac yoxdur o şeiri oxumağa ki. Füzuli da deyir ki, onsuz da biz Allah məqamına qayıdacaq. Ey insanlar, gəlin yaxşı olaq, səmimi olaq, mehriban olaq. Öz bir-birinə baxanda Quran buyurduğu kimi biz bir-birinin üzündə Allah sifətlərinin təcəllasını görək. İslam dini də bunu deyir. Nəsimi nə deyir? Qoy Nəsimi ilə qutarım bu sözü. Nəsimi deyir ki, surəti nəqşində, üzünün nəqşlərində. Böyük söz deyib, valla, çox böyük söz deyib. Allah, nə bilim. Surəti nəqşində hər kim görmədi nəqqaşını, nəqqaş Allahdır. Yəni, insanlar bir-birinin üzünə baxanda Allahın nəqşlərini görməsələr bir-birinin üzündə. Özü də xırdala, gör burada nələrsə. Surəti nəqşində hər kim görmədi nəqqaşını, vahibi surət onun gözsüz yaratmış başını. Belə söz ola. Bunun hasından danışırsan, valla billah adam... Mən asıq deyirəm, vallahi vaxt olur mən dəli olmaq dərəcəsində çatıram. Qoy bu beyti bir də deyim. Gör nə deyir? Surəti nəqşində hər kim görməsə nəqqaşını, demək ki, mən deyirəm, maddəsimi demir. Demək, vahibi surət, bu surəti çəkən nəqqaş, onun gözsüz yaratmış var. Yaradıb, gözü yoxdur, görmür. Bu göz var. Amma şəriyyət elmi də subut edir. Dünyəvi elmdə, mən apidə psixologiya çəkmişəm, bizim psixologiya müəllimimiz vardı, Əbdüləlizadə, çox böyük alim idi. O da deyirdi ki, bu göz zahiri gözdür, bu göz yalancı gözdür. Bu göz müşahidə eləmək üçündür. Bu dərk eləmək üçün deyil. Dərk eləmək üçün insanın bəsirət gözü, qəlbinin gözü açıq olmalıdır. Allah bizi bəsirət gözü açıq olanlardan qərar versin. Və biz də bir-birimizə baxanda Allahın rəhman və həyat verici
sifətlərini, cəhətlərini, cilvələrini görək inşallah. Sağ olun.